Fenerbahçe'nin radyonuna dahil edilebilirim. Üçüncü bizim müsaibimiz Nur Rafatoğlu Reşit Rüstemoğlu. Hoş geldin Reşit Hanım sizlerle. Hoş geldin. Reşit Doktor, sizden öğrenmek istediğiniz için birinci növbede özünüzü təqdim ederdiniz ve sizlere sualınız var. Buyurun. Evet, hoş gelmişsiniz. Ben Rüstemoğlu Reşit Nadiroğlu. 1989-cu ildə Azərbaycan Dövlət Dil Universitetinin Müalicə Preparatoriya Fakültəsini bitirmişəm. Və həmin ildən Salyan Rayon Mərkəzi Xəstəxanasında stasionarda şöbədə, nevroloji şöbədə həkim nevropatoloq vəzifəsində çalışıram. Və yanaşı olaraq o vaxtki Xarici Dillər İnstitutunun SSR-in 50 illik adına 2 illik ingilis dili kursu var idi. Mən onu da əla qiymətlə qurtarmışam və sizə deyim ki, İnstitutda qırmızı diplomla bitirmişəm. Bizim dövrümüzdə əlaçılar eksperimental qrupu var idi, təşkil eləmişdilər. Həmin qrupun məzunu yəni mən. O vaxtdan da nevropatoloq vəzifəsində çalışıram. Doktor, sizlərə sualımız var idi. Gənc nəsildə yaranan əsəb pozulması səbəbləri var ki, bugün aktual bir mövzudur. Onları sizdən öyrənmək istəyirəm. Yaranma səbəblərini nədən yaranır? Çox maraqlı sualdır. Əvvəla bu nevroz deyirlər bizim dilimizə, indi müasir dövrdə panik ataklar deyir, panik həmlələr deyirlər. Bunların yaranma səbəbləri haqqında saatlarla gərək danışasan. Amma ümumiləşdirib demək olar ki, müasir dövrdə bu niyə görə yayılıb? Maddi-texniki inqilab deyilən bir şey var. Yəni texnikanın inkişafı artdıqca nevroza da meyilli artır bizim gənclərdə. Mən qeyd edərdim bunu, müasir cavanlar kompüterlə, telefonla çox oynayırlar. Eləcə də beynəlxalq vəziyyət, bilirsinizlər siyasi vəziyyət indi çox şükür ki, son dövrlərdə sakitləşib rəhbərliyimizin köməkliyi ilə, amma çox gərgin bir zaman keçirdik. Bunlara da iz qoyurlar. Hətta mən deyərdim, valideynlərdə nevroz olanda onların doğulan uşaqları nevrozda olur. Təsəvvür edin, 20 il bundan qabaq Qarabağın vəziyyəti nə idi? Onda hamilə olan adamlar dünyaya övlad gətirən qadınlar nevroz vəziyyətində dünyaya gətirirdilərsə, demir onların uşaqları nevrozda olurdu. Buna görə də mən qısaca deyərdim ki, maddi-texniki bazanın, texnikanın inkişafı nevrozun artmasına səbəb olur, dolayı yolla. Belə deyək, əsəbləri sakit edilmək üçün hansı məşğuliyyətdən istifadə olunmalıdır ki, hansı məşğuliyyətdən edilməlidir ki, əsəbin az da olsa qarşısını alsın. Ən birinci idman. İdmanın içərisində üzgüçülük. İdmanla məşğul olan insanlarda psixologiya da möhkəmlənir. Eləcə də ədəbiyyatla məşğul olmaq, musiqi ilə məşğul olmaq. Musiqi ilə mən çox xoşlayıram, özüm də musiqini xoşlayıram. Musiqi ilə məşğul olmaq, bəli, əsəb sinir sistemi sakitləşdirir, amma baxır musiqinin növünə. Tutaq ki, bizim indi müasir növlər var, rap var, belə şeylər var ki, bunlar əsliqinə oyanıqlıq yaradır. Amma lirik musiqilər, muğamlarımız, ümumiyyətlə sakitləşdirici həzin musiqilər, bəli, nevrozun qarşısını müəyyən qədər də olsa alır. Belə də əsəbi əsəb xəstəliklərlə psixoloqla necə daim təmasda olmalıdır mı, yəni necə? Bəli, indi bu meyillə inkişaf gedir ki, artıq ailə psixoloqları da vardır. Əksən, mən bir nevropatoloqam, nevropatoloq həm də psixoloq olmalıdır. Bəli, çünki nevrozları psixoloq olmasa müalicə eləmək mümkündür. Nevrozun əgər inamı olmasa, həkimi o sağalmır. Bu mənada bəli, psixoloqlarla daim təməsdə olmalıdırlar. Hətta ailə psixoloqları olmalıdır ki, indiki uşaqların tərbiyəsində və onun psixologiyasının möhkəmlənməsində psixoloqların rolu böyükdür. Təməsli olmalıdırlar, bəli, çox yaxşı sözdür. Efir vasitəsilə gənc nəsillər, ümumiyyətlə, qozan nəsillər, nümayəndələrlə nə tövsiyə edərdiniz ki? Tövsiyə edərdim övladlarımıza, çünki artıq onlarda formalaşmayıb bunlar, nevrozlar. Çox kəskin sinir sistemini qızıqlandıran filmlərə baxmasınlar. İndiki qorxulu filmlər var, onlara baxmasınlar. Gəzintilərə çıxsınlar, təbiətin qoynuna çıxsınlar, bayaq dediyim kimi idmanla məşğul olsunlar, həzin musiqiyə qulaq assınlar. Bu, nevrozun qarşısını almaqda onlara kömək olacaq inşallah. Oldu, təşəkkür edirik doktor sizə, işlərinizdə uğurlar arz edirik. Çox sağ olun. Öz işinizin başında yüksək səviyyədə fəaliyyət edirik. Sağ olun, mən də sizə sağlamlığı arzulayıram, çox sağ olun. Sağ olun.